Salam uşaqlar, bugün biz sizinlə dövlət imtahan mərkəzindən hazırladığı 6-cı sinif deyim test tapşırığını edəcək. Bugünkü bölməmiz B, variantımız B. Gəlin, ilk sual bölməmiz 2, variant B. Gəlin, ilk sualdan başlayaq. Birinci sualda deyilir. Uşaqlar, birinci sualda deyilir. Amerika hansı yer tərəfindən kəşf olunmuşdur? Bəli uşaqlar, Amerika Christopher Columbus tərəfindən kəşf olunmuşdur. Doğru cavabımız C variantıdır. Keçəyin ikinci çalışma. Atlantik okyan ətrafında yerləşməyən materik. Bildiyimiz kimi Atlantik okyan ətrafında yerləşməyən materik Avstraliyadır. Keçəyin üçüncü çalışma. Coğrafiya nə deməkdir? Geo, yer, grafo yazıram. Cavab burada B variantıdır. Geo, yer, grafo yazıram. Keçəyin dördüncü. İlk insanın müasir dövrün insanlarından fərqi nədir? Bəli uşaqlar. Burada bizim doğru cevabımız C variantı idi. Təbiətdən çox asılı idilər. Qədim insanlar təbiətdən çox asılı idilər. Keçən 5-ci çalışma. İnsanlar yaşayış məntəqələrini qiymətləndirərkən nəyə üstünlük verirlər? Bəli uşaqlar, cavabımız burada C variantıdır. Qidaya, suya, istilik təminatına fikir verirlər. 6-cı yapaq. Əhalisi əsas İslam dininə sitayiş edən ölkələr. Bəli uşaqlar, burada bizim doğru cavabımız C variantıdır. İndoneziya, Türkiyə, Misir. Keçəyin 7-ci çalışma. 7-ci çalışma da deyil. Pekin, London, İstanbul, Tehran şəhərlərinin aid olduqları dövlətin müvafiq ardıcılıqlarla müəyyən edin. Bəli uşaqlar, Çin, Böyük Britaniya, Türkiyə, İran. Doğru cavabımız oldu burada B variantıdır. Dövlətə aiddir bunlar. Keçəyin 8-ci çalışma. Yer qabığını təşkil edən süxurlar. Maqmatik, çökmə, metamorfik. Bəli uşaqlar, 8-ci doğru cavab ad bunlardır. Hidrosfer uşaqlar qatdı. Süxur deyil. Litosfer, biosfer qatdı. Granit burada biosfer olduğuna görə götürmürük. Mantia, burada mantia olduğuna görə də götürmürəm. Keçəyin 9-cu çalışma. Qırıntı mənşəli çökmə süxurları hansılardır? Bəli uşaqlar, cavablara baxmadan bilərik ki, biz qırıntı mənşəli çökmə süxurlar çay daşları, qum və cildir. Bu da bizim doğru cavabımız B variantinə təsadüf olunur. Keçin onu çalışmaya. Litosferin tərkibinə daxildir. Bəli uşaqlar, litosferin tərkibinə daxil olan yer qabığı və üst mantiya birlikdə litosferi əmələ gətirir. Doğru cavabımız 10-cu da B variantıdır. Keçin 11-ci çalışmaya. Vulkan ocaqları hansı daxili təbəqədən qidalanır? Bəli uşaqlar, mantiyadan qidalanır. Lakin doğru cavabımız uşaqlar burada oldu B variantı. Lakin uşaqlar, palçıq vulkanları isə yer qabığından qidalanırlar. Doğru cavab oldu burada uşaqlar. B variantı. Keçəyin 12-ci çalışmaya. Yer qabığının ən qalın yeri haradadır? Bəli uşaqlar, bu Mərkəzi Asiyada Hindquş dağları. Uşaqlar, həm də burada Hindquş dağlarını sizə çətin gələ bilər. Lakin Hindquş dağları həm də Himalay dağları silsiləsinə də aid edilir. Yəni, Himalay dağları da adlanır. Doğru cavabımız uşaqlar burada oldu. C variantı. Keçəyin 13-cü çalışmaya. Uşaqlar, 13-cü sualda deyilir. Zəlzələnin epicentrinə aid xüsusiyyətləri seçin. Yer səthində yerləşir, yerin daxilində yerləşir. Bəli uşaqlar, hipocentr yerin daxilində yerləşir. Biz ikini götürürük. Daha sonra biz ikini götürürük. Daha sonra zəlzələ ocağından hər tərəfi seismik dalğalar yayılır. Bəli, bu doğrudur. Və ən cüzi təkanlar burada müşahidə olunur. Xeyr uşaqlar, bu episentra aiddir, bir de episentra aiddir. Lakin yerin dərinliklərində toplanan güc süxurları hərəkətə gətirir. Bu isə uşaqlar zəlzələnin episentrinə aid xüsusiyyətdir. Doğru cavabımız oldu 2-3-5, cavab C variantıdır. Keçəyin 14-cü çalışmaya. 14-cü çalışmada deyilir. Azərbaycanda sönmüş vulkanlar hansılardır? Sönmüş vulkan deyilir uşaqlar. Qızılboğaz, təbii ki də. Böyük Çığlı, Gəlinqaya. Hər uşaqlar, burada Böyük Çığlı, Gəlinqaya. Doğru cavablarımız oldu burada 2, 4, 5. O da A variantinə aiddir. 14-də A. Keçəyin 15-ci çalışmaya. 15-ci çalışmada deyilir. Ərazisi kiçik olan dövlətlər. Lüksemburg, Fransa böyük, Lüksemburg, San Marino, Vatikan. Doğru cavabımız oldu 2, 4, 6. Keçdik 16-ya. Sahilləri sakit okyan sularından yuyulan
dövlətlər hansılardır? ABŞ, bəli. ABŞ-ı götürürük. Daha sonra Türkiyə, xeyr. Braziliya, xeyr. Çin, bəli. Hindistan, xeyr. Rusiya, bəli. Deməli uşaqlar bizim doğru cavablarımız oldu. 1, 4 və 6. Keçdi uşaqlar 17-ci çalışmaya. Varlı ölkələrə aid olan xüsusiyyətlər. Əhalinin həyat səviyyəsi yüksək olur. Bəli uşaqlar, varlı ölkələrdə əhalinin həyat səviyyəsi yüksək olur. Biri götürürük. Daha sonra kənd təsərrüfatı işləyənlər üstünlüyü təşkil edir. Xeyr, bu çatısı bölü ölkələrə aiddir. Qeyri istehsal sahələrində işləyənlər üstünlüyü təşkil edir. Bəli. Ekoloji problemlər kəskinləşir. Xeyr. Elm və təhsil yüksək inkişaf edir. Bəli. Ərzaq və demokratik problemlər yaranır. Xeyr. Doğru cavablarımız oldu uşaqlar burada. 1, 3, burada 5, 3. Keçdi 18-ci çalışmaya. Avropada yerləşən sıra dağlar. Alp, bəli. Hindquş, xeyr. Pamir, xeyr. Daha sonra Karpat, bəli. Skandinaviya, bəli. Doğru cavablarımız oldu. 1, 4, 5. Uyğunluğu müəyyən edin. Fəaliyyətdə olan vulkanlar, sönmüş vulkanlar. Fəaliyyətdə sönmüş vulkanlara qısadısı Qızılboğaz. Daha sonra yəni uşaq bizdə sönmüş vulkanlar deyil, bəli. Qızılboğaz və Böyük Şıxlı. Fəaliyyətdə olan vulkanlara isə uşaqlar biz burada Vezuvi. Daha sonra Kilimanjaro. 1-ə BC, 2 isə AE. Keçin 20-ci sual. Ovalıq uşaqlar nədir? Ovalıqlara aid olanlar. Təbii ki də uşaqlar ovalıqlara Kürarəz. Sonra La Plata aiddir. Daha sonra keçin Yüksəliyə. Yüksəliyə uşaqlar qısacası Orta Rusiya aiddir. Daha sonra Yeliyə isə Braziliya və Dekan aiddir. Doğru cavablarımız oldu. 1-ə A, 2-ə, daha doğrusu 1-ə BC, 2-ə A, 3-ə də DE. Uşaqlar, əgər bu video sizin üçün maraqlı olduqsa, mənim kanalıma abunə olub bəyənməyi, bu videonu bəyənməyi, daha çox maraqlı olduqsa, və sizi sıra bildimsə, bu video mənim kanalıma abunə olmağı unutmayın. Gələn dərslərdə görüşmək üzrə. Sağ olun.